Bu səfər digərləri kimi deyil. Təqaüdə çıxan bu şəxs əşyalarını toplayaraq vətəni Kubaya qayıdır. Bu da onun qohumudur. Road trip, man. Carlos González Kubada boya başa çatıb. Vaxtilə qohumlarının bir hissəsi üsyançı Fidel Castro'nu, digər hissəsi isə diktator Fulgencio Batista'nı dəstəkləmişdi. Günlərin birində 13 yaşlı Carlos ailəsi ilə birlikdə komünist adanı tərk edərək Amerikaya gəlir. Və yarım əsrdən sonra Vaşinqtonda və Havana'da səfirliklər açıldıqdan sonra González vətənə dönməyə hazırlaşır. It's a sense of belonging, it's a sense... Bu elə bir hissdir ki, elə bil sənə, sənin əcdadların burada doğulub, sənin tarixin buradadır deyir. Bu sənin kimliyin deməkdir. Carlos González maşını Miami'ye kadar özü sürecek ve oradan Havana'ya teyare ile uçacak. Orada o yeni hayata alışmalı, biraz keçmişle yaşamalıdır. Bəli, geriye qayıtmaq demektir. Orada müasir avtomobiller yoktu. 50-ci illərinkidir. Elə Havana budur. İnsanlar 50-ci illərə dönmek istiyor. Sizin Mola veya Las Vegas'a gitmek istediğiniz kimi. Vegas. Carlos Kuba'ya çatanda keçmişlə müasirliğin qarışığını gördü. O, dayısının haqqında danışdığı qonşusunun yaşadığı yerə də getdi. O, mənə o evi görürsən, oraya getmə, çünki orada kirli qoca yaşayır, dedi. Mən də dedim ki, mən o kirli qocanı görmək istəyirəm. Həmin qoca Ernest Hemingway imiş. O vaxtdan sonra Carlos 2 il yazıçının yanına gedib, onunla limonad içib, onun şəxsi kitabxanasında olub. González Kuba vətəndaşlığının yenidən bərpa edilməsi üçün orada bir ay gözləməli olacaq. Ondan sonra isə video operator Kubada yaşayan 100 yaşını ötmüş 1000 nəfərdən çox insanın həyatı haqda tarixi film hazırlamağı planlaşdırır. Mən özüm-özümə dedim, ilahi, bu insanlar Kubanın tarixini bilir. Onlar İspan-Amerika müharibəsi zamanı doğulmuş, bunu yaşamışlar. Geri keçmişə qayıdan González, Kubanın onun gələcəyi üçün nə edə biləcəyini də düşünür. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.